Ancaq Səmayə xanım mənə kömək eləyir. 59 ölkədən tamaşaçılar 360 min dənə bilet alıb. Səhv edə bilərsə 3 milyona yaxın, 2 milyon yarım manatla saysaq gəlir oldu biletdən. O sözsüz ki, hani hələ tezdir, yəni ki, bütün məlumatlar dəqiqləşdirilir. Mən dəqiqliklə növbəti sizinlə görüşdə onu açıqlaya bilərəm, bu rəqəmləri. Ona görə ki, hələm də bizim əməliyyat işlərdə qurtarmayıb, hələm invoyslar qalıb, onlar da hamısı yekunlaşdırılır. Büdcədə açılış və bağlanış mərasimində 20 milyon manat nəzərdə, dollar nəzərdə tutulmuşdur. Gəldim mən qeyd elədim ki, indiyə kimi bütün invoyslar hamısı imzalanmayıb, yəni ki, xərclər gəlir, böyük bir rəqəm hələm ki, bizim Təşkilat Komitəsinin hesabındadır və son mərhələdə mən açıqlama verəcəyim.